Bakıda dəhşətli hadisə baş verib. Nərimanov rayonunda yerləşən çox mərtəbəli yaşayış binalarının birində liftin trosu qırılıb. Nəticədə lift şaxtaya düşüb. Ağa Nemətullah küçəsi 79 ünvanında qeyd alınıb. Məsələ ilə bağlı təbibdən də açıqlama verilib. Qeyd olunub ki, saat 16:06-da Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzinə paytaxtın Nərimanov rayonu Ağa Nemətullah küçəsi ərazisində liftin qırılması səbəbi ilə çağırış daxil olub. Dərhal hadisə yerinə təcili tibbi yardım briqadası cəlb edilib. 5 nəfər qadın xəsarət alıb. Yaralılar təcili tibbi yardım briqadası tərəfindən müxtəlif tibb müəssisələrinə hospitalizasiya olunublar deyə məlumatda qeyd olunur.